Şimali Koreya iki ülkeni tamamıyla ayırmak məqsədiyle bugünden itibaren Cənubi Koreya ile əlaqəli avtomobil ve demir yolu girişini bağlayacak. Bu barədə Yonhap məlumat yayıb. Bu addım Cənubi Koreya Amerika Birleşmiş Ştatları hərbi manevrlərinə cevap olarak ərazilərdə güclü müdafiə strukturları qurmaq məqsədi daşıdığı bildirilib. Cənubi Koreya ile əlaqəli avtomobil ve demir yollarının tamamıyla bağlanması ve müvafiq ərazilərimizin güclü müdafiə strukturları ile gücləndirilməsi layihəsinə start veriləcək, deyə Şimali Koreya Xalq Ordusunun Baş Qərargahı Koreya Mərkəzi Xəbər Agentliyinin dərc etdiyi hesabatda bildirib. O qeyd edib ki, bu tədbirlər Şimali Koreya ərazisini Cənubi Koreya ərazisindən tamamilə ayıracaq. Qeyd edək ki, bu iki ölkə arasında münasibətlərin gərginləşməsi fonundan sonra baş verir ki, bunlara raket sınaqlarından tutmuş, Şimali Koreyanın cənub sərhədi üzərindən göndərilən yüzlərlə zibil balonuna qədər daxildir.